Sağ olun. Yo limonludum. Nimis Tyler Hot kimidir. Ama kofesi bundan qəşəng idi. Allah'ım olsun. Kofesi çox qəşəng idi. 2 həftəyə var. Bilsən nə elədi? 67 kilodan 58'i saldı mənim. Etiçka elində. Amma indi satmır da. Arıqladır hə. Zuzu xanım özü 53 kiloya düşüb. Arıqladır. Kəsir də işte. Mən bilsiz nə lazımdır? Kəssin. Bax, mən indi zala gedəndə şey alıram özümə. L-karnitin. Onun tabletkası da var, suyu da var da. Ziyanı yoxdur. Bəs hər şeyin ziyanı var, ay Bermud. Canımıza ziyan verən nə yoxdur ki? Sağ olun, Müqaribə. Bax, L-karnitin 5 dənəsi 30 manat deyəsən. Səhv xatırlamıramsa. L-karnitini alırdım. Su kimisi olan bir dənəsi 8 manatdır. İdmandan qabaq içirdim. Çox qəşəng tərlədirdi. Yəni bildiyin su gedir adamdan. Onun tabletkası da var. 18 dənəsi 30 manatdır. Təzə başlamışam. Hə, L-karnitinin tabletkası 18 dənəsi 30 manatdır. Onu zala getmədiyim günlər 2 dənə, zala getdiyim gün 1 dənə. Bunun 5 dənəsi 30 manatdır. 5 dənəsi. Neyiniyim? Arıqlaya bilmirəm. İştahımı kəsə bilmirəm da neyiniyim? Baba neyiniyim? İradəsiz insan deyiləm ama yemək istəyirəm. Bəli, kolicim. Ziyandır da, ziyandır. Yemək də. Neyiniyim? Ay Rahul be, yemək istəyirəm. Ben yaşamayım. Biz pomidor yumurta yeməyim. İşləmirəm mən. Fitnessdə neçə kilometr qaçırsınız? Mən 8 ilə qaçıram. Özü də çox pis qaçıram. Ayağım ağrıyır sonra. Çörəyi kəs, arıqlayasın. Kəsiləcəm. Kəsilmiş çörək. Çörək xoşuma gəlir. Mən acından ölürəm. Mən də ölmək istəyirəm. Depresiya düşürəm. Ac qalanda əsəbi oluram. Yemək istəyirəm. Sonra yanaqlarım çıxır. Pərəm, ixtiyarım olsa, kaçıb yanına gələrəm. Neynimi? Cəhənnəm olsun. Baxın bir dənə. Özümə qub qalmalıyam. Amma xlebçini. Xlebçi alıram mən, Rahul bəy. Xlebçini bir alanda kassa da görürəm. Bir xaladenikə qoyanda görürəm. Ondan sonra mən görmürəm. Yox, mən universiteti bitirməmişəm. Mən kolleci bitirmişəm. Nalogiya nalaqablaşını. Azərbaycan Maliyyə İqtisad Kollecini. Xətayıçqada oxumuşam mən. Yəni mən dietik bəslənəndə uşaqlar məndən qabaq bəslənir. Diabet peçenyalarımı yeyirlər. Diabet şokoladlarımı yeyirlər. Müslidə şokolad deyil, quru meyvələrin birləşməsi. Onu yeyirlər. Sonra özüm üçün filə qaynadıram, qreçkayla, onu da yeyirlər. Qatıq hər bir şeyimi. Yəni onların əlində mən diyet eləyə bilmirəm. Rahib vəbşə mənə imkan vermir. Ekranıçkamızı like eləmirsiniz. Bax küsəcəm sizdən. Bax gedəcəyim. Ay user, hansı universiteti bitirməyə ehtiyac yoxdur savadlı danışmaq üçün? Valla elə insanlar var ki, magister, aspirantura, doktorantura, ittirantura, rəddolantura o qədər təhsil alıblar ki, etap. Amma təəssüflər olsun ki, beyinləri, düşüncə qabiliyyətləri hələ də böyüməyib, inkişaf etməyib. Yəni bunun hansısa universiteti bitirməyə aidiyyatı yoxdur. İnsan savadlı olanda içdən daxilən savadlı. O bilirsiniz ki, mən şıxalin. Nə aidiyyatı var? Rəddolantura. Ay. Bunu da içim deyəm. İçiyorum arkadaşlar. Mən əzbərçiyəm. Aslında əzbərçilər elə deməyin. Nə olar ki, uşaqlar əzbərçi olanda nə olar ki? Əsas odur ki, illər keçsə də mən hələ də oxuduqlarımı xatırlayıram və hansı səhifədə neçənci sağda mı, solda mı olduqlarını belə xatırlayıram. Hə, siz yox. Hə, onlara deyirsən. İnsan təhsil üçün oxumalıdır, qiymət üçün yox. Mən şəxsən qiymət üçün oxuyan uşaqları sevmirəm. İnsan təhsil üçün oxumalıdır ki, yaddaşında nəsə qalsın. Şəxsən mən bugün uşaqlarıma kömək edə bilirəmsə dərslərini, deməli mən yaxşı oxumuşam. Əlaçı olmamışam, amma xaraşist olmuşam. Çünki mən fizikadan və kimyadan xoşum gəlmirdi. Onlardan 4 alırdım. Belə gəmli dayanma. Məntiqləri yoxdur, düşüncələri yoxdur. Ancaq hələ kitabda gördüklərin tətbiq eləməyə çalışırlar. Özlərindən əlavə heç nə qatmırlar. Yəni öz düşüncə tərzləri yoxdur. Hansısa mövzuya daxil olacaq bir düşüncələri yoxdur. Zuzu niyə o kofeni satmır? Ay Allah, 5 dənə içmişdim. Allaha and olsun 50 neçəyə düşmüşdüm. 5 dənə ilə. Satmır da onu.
yardımcı olacak. Belə Kamili dayanma. Darararam. Həm də bir 2 həftədir mən çox pis xəstə idim. Supçiklər falan yiyordum. Camaat xəstələrini arıqlayır. Mən kökəlirəm. Bana mı diyorsun? Benim sözlerimi bana mı yazıyorsun Yamali? Yamma, yamma, yamma. Mənim sözlərimi mənə yazırlar. Bacı tək övladsız, yox az, 3-cü əmməm. 4 dənə. 3 bacı da olması gibi aileyiz maşallah. Can, yaxşı insansan. Əvvəl söyürsən, sonra desən ki, Can, çıx ziblər səni. Öz gözlərində. Ay Yamali. Yamalı qardaş, yamaqlı qardaş. Sən mənə niyə elə şeylər yazırsan? Allah korusun, çox sağ olun. Çox təşəkkür edirəm. Hey, Eşref Bey, biz de acılar çektik. Yaşımız küçüktü ama... Burnuma botoks eləmişdilər. Niyə belə sıqırışlar var yenə burada? Çox mimika edirəm, hemen. Neyinirsiniz ay uşaqlar? Ay yarımışlar. Kim attı mənə papağı? Hə, Bermud. Bermud, sən attın papağı mənə. Papağı Leyla, papağı Leyla. Saat 9'a qaldı. Durun gedim. Bəlkə Cinderella yazmaq istəyib. Ondansa tac atardın da başıma. Derdim ki, ay Bermud, sen büyüyünce benim başıma tac mı koyacaksın tatlım? Ay kıyamam. El istirim bu ev mənim olsun. Və mən bu həyatda nəyə nəfsimi salmışamsa mənim olub da, Allah and olsun. Yəni, nəyə nəfsimi salmışamsa. İndi də başlamışam bu evə nəfsimi salmağa ki, qoy bu ev mənim olsun. Kaş bu ev mənim olardı. Милое создание. İnşallah bu ev olsun. Başka yok. Bu ev olsun. Ben illərdir burada yaşayıram. 5 ildir. İlk gündən burada qalıram da. Başka ev dəyişməmişəm. Hatta 31 yaşım yoxdur mənim. Təzə olub 30 yaşım. Dekabrda olub. Mən ilin sonuyam. Ay amin. Salam, tanıdığım Müşfik'di. Bu ay Müşfik, əskeri yoldaşım, naryad yoldaşım. Hardan tanıyımsa ay Müşfik dayı. Alaram size bu evi, narahat olmam. Akıtlamıyorum. Salam, yığışıb ala. Kamaz şoförü, Allah'ı. Hadi ben transam, sənin üçün tində bucaqda duram. Ben niye Kamaz şoförlərini tanıyıram? Müşfik Abad kendi. Bambalı. Qocam dişkaları krasvot tuman gelen dayıları kim bırakır mənim canlıma? Lan sizi bana sayılı mı gönderdiler? Güçlüləri. Kamaz şoförü. Dayı kendine gel. Hı? Nətər yəni hansı şəhər? Elə bu şəhər. Az geçen gün bir dənə blogerin canlısına baxırdım. Tərbiyəli qız idi. Mən elə bilirdim. Sizdən ötürü darıxmışdım. Allah kavuştursun kardeş. Neyse, kız oturmuştu canlıda, что за разговор? Откуда мне знать? Kız bir dənə tərbiyəli danış. Kimse buna komment yazdı. Ay Allah. Ay Bermud, çok sağ ol. Bermud, den sana pensiya almışsan ha? Bayrama yaxın premiya zad veriblər. Bermud. Yox, alacağım bu evi sənə, oruçluqdur. Allah qəbul eləsin ay qardaş. Allah haqqı. Qız bir dənə söz istifadə elədi. Ay Allah, get dur dedi oğlana. Камазисты что не люди? Ай, qardaş. Ay qardaş, камазисты что не люди deyəndəki, конечно, они тоже люди, как мы. Ну, просто mənə dedi ki, yanı tanıdın. Elə bil mən transam yolun kənarında durub kamaz şoferlərinə. Mən nə bilim? Mən nə bilim kimdir? Kiçik gəlib yazırlar. Niyə insanların vəzifələrin kateqoriyalara bölürsünüz ki? Ya niyə tam smısli? Yaxşı? Mən o mənada demək istəmirdim. Sən hər şeyi yozuçka делать eləyəm. Transnəsimi. Elə gəmliçqalı dayanma. İstəyirəm evimə radio almayı. Nə məsləhət görürsünüz uşaqlar? Burada üzüm ağrıqdı, burada kökdü. Allah haqqı. Niyə belə oldu ki nə?
Şəni Ajlan xanım bacınızdır sizin. Yox, qardaşımdır. Ən tərbiyəli sənsin. Ay Allah. Aha, çox güldüm. Ay Allah. Ay Allah. Ay Allah. Ramaşkalı xalatlı Mariana corab geyinən xalan oğlu. Nöş yanırsan, nöş partlayırsan. Bax indicə durmusan, paduşkanda ağzının suyun izi qalıb. Hadi get bir ağzını yaxala. Qılqat elə yu dişlərini. Tualet şotkasına oxşayan başı cırıq fırçanla yu dişlərini. Nöş yanırsan, nöş partlayırsan. Həyat sənə nələr yaşadıb ki, mənim kimi tək yaşayan xanımın belə paxıllığını çəkirsən, qardaş. Yerlər yaş. Sənin burada nə işin var? Həsənə də təzə söz öyrədiblər. Cirik. Tik də ay qardaş. Tik də cırığın başqa bir növü var, sinonimi. Yırtıq. O da sənə aiddir. Xahiş edirəm, bacısından, anasından xəbəri olmayanlar, WhatsApp-da 2 gündən bir anasıyla yazışanlar gəlib mənim canımda farsaj verməsin qeyrətiniz. Yaxşı. Sözünüz var, direktimə yazın, həyatı göndərə başa salsınlar sizə. Allah haqqı. Bir baxıram ki, kişi olmaq istəmirsiniz. Hətta özümdən də sizi çox istəyirəm.